Bakıda İranın casus şəbəkəsinə qarşı xüsusi əməliyyat keçirilib. Daxili İşlər Nazirliyinin əməliyyat keçirdiyi məkanlar arasında Salam News İnformasiya Agentliyi və İnteras da var. Xüsusi əməliyyat tədbirləri nəticəsində Bakıda və Respublikanın digər bölgələrində 7 nəfər şübhəli şəxs qismində tutulub. Qeyd edək ki, 2002-ci ildə yaradılan İnteras telekanalı 2016-cı ildə İranın Qum şəhərində və Suriyada dini təhsil alan Hacı Mətləb kimi tanınan Mətləb Bağırov alıb. Hazırda kanalın baş ofisi Türkiyəyə köçülüb. Telekanalda İranın rəsmi şəxslərinin açıqlamaları bu ölkənin maraqlarına xidmət edən məlumatlar çoxluq təşkil edir. Əvvəlki dövrdə telekanalda hazırda Nardaran hadisələrinə görə həbsdə olan Hacı Talih Bağırzadə, Hacı Zülfüqar Mikayılzadə və İranla yaxınlığı ilə seçilən digər dindarlar geniş reklam olunub. Kanalın sahibi Mətləb Bağırov əslən Cəllabat rayonundandır. Onun hətta İran, Rusiya və Azərbaycanda biznes obyektlərinin olduğu bildirilir. Salam News İnformasiya Agentliyinin təsisçisi də elə İnteras TV-nin sahibi Hacı Mətləb Bağırovdur. Salam News Agentliyi əvvəlki dövrdə geniş İran yönümlü dini təbliğat aparsa da, hazırda İranın rəsmi şəxslərinin, dindarların müxtəlif açıqlamalarını yayımlayır, dini maarifləndirmə xarakterli materiallar verir.